Rusiyanın Stavropol vilayətində 16 yaşlı xəzəkçi məşq zamanı yıxılaraq həyatını itirib. Bu barədə Çempionat portalı məlumat yayıb. Qeyd olunur ki, gənc idmançı məşq zamanı yüksək sürət yığıb və nəticədə yıxılaraq başından ağır xəsarət alıb. Qızın başında dəbilq olmasına baxmayaraq, zərbə ölümcül olub. Həkimlər onun həyatını xilas edə bilməyiblər. Gənc idmançının Rusiyada keçirilən yarışlarda dəfələrlə yüksək nəticələr göstərdiyi qeyd olunur.